Quba rayonunun Aleksiyevka kəndində inşa olunan Şəhid Rəhman Məmmədov adına 960 şagird yerlik məktəb binasının açılış mərasimindən öncə Təhsil Naziri Ceyhun Bayramov və Quba rayon İcra Hakimiyyətinin başçısı Ziyəddin Əliyev Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət edərək önünə gül dəstələri qoyub dahi şəxsiyyətinin əziz xatirəsinə dərin ehtiramlarını bildiriblər. Quba rayon İcra Hakimiyyəti rəhbərliyinin, təhsil işçilərinin, ictimaiyyət nümayəndələrinin iştirak etdikləri açılış mərasimində Təhsil Naziri Ceyhun Bayramov Bilik günü və məktəb binasının açılışı münasibəti ilə müəllim və şagirdləri, valideynləri təbrik edib. Quba rayon İcra Hakimiyyətinin başçısı Ziyəddin Əliyev isə məktəbin açılışında Azərbaycan Prezidenti İlham Əliyevin və birinci xanım Mehriban Əliyevanın təhsilə göstərdiyi qayğı və diqqəti xüsusi vurğulayıb. Ölkəmizdə o cümlədən Qubada aparılan təhsil islahatlarının uğurlu nəticələri haqqında məlumat verib. Yeni məktəb binalarının inşasının təhsilin keyfiyyətinin daha da yüksəldilməsinə əhəmiyyətli təsir edəcəyinə əminliyini vurğulayıb. Əminəm ki, biz bugün burada təhsil almağa başlayan şagirdlərimiz gələcəkdə Azərbaycanımızın bütün sahələrində, dövlət qulluqlarında, bütün xidmət sahələrində ən yüksək təcrübəyə malik vətəndaşlar kimi oxuyacaq və böyüyüb vətəninə gərəkli insanlar olacaqlar. Açılış mərasimində bildirilib ki, təkcə bu il ölkəmizdə dövlət investisiya proqramı və prezidentin sərəncamları ilə müxtəlif bölgələrdə 84 yeni məktəb binası inşa edilib. Onlardan 43-ü bugün istifadəyə verilir, digər 41 məktəb binasının isə dekabr ayına dək təhvil verilməsi nəzərdə tutulur. Quba rayon Ağsaqqallar Şurasının sədri Yıldırım Məmmədov isə çıxışında bildirib ki, Azərbaycanda təhsil sahəsində aparılan islahatlar öz müsbət nəticələrini verir. Dövlətimizin başçısı qeyd edir ki, təhsil Azərbaycan dövlət siyasətinin və milli inkişaf strategiyasının prioritet istiqamətlərindəndir. Bu, böyük bir həqiqat mövzusudur. Biz düşmənlərimizin üstünə elmimizlə getməliyik. Bizim niyə zülfüzadələrimiz bir olmalıdır? Niyə bizim Salmanovlar bir dənə olmalıdır? Minlərlə olmalıdır? Rəsmi hissədən sonra məktəblilərin ifasında ədəb-bədii kompozisiya nümayiş etdirilib. Məktəbdə yaradılmış şəraitlə tanışlıq olub. Qeyd edək ki, Aleksiyevka kəndində yeni təhsil ocağının inşasına Prezident İlham Əliyevin sərəncamına əsasən ötən ilin dekabr ayından başlanıb. 3 mərtəbəli binada 40 sinif, 6 laboratoriya, gənclərin çağırışa qədər hazırlığı, əmək təlimi və kompüter otaqları, idman, akt, oxuzalları, kitabxana və 234 yerlik yeməkxana var. Təhsil müəssisəsi müasir istilik və işıqlandırma sistemi ilə təchiz edilib. Yeni məktəb binasının həyətində qazanxana və su çənləri də tikilib. Rəhman Məmmədov adına Aleksiyevka kənd tam orta məktəbində hazırda 900-ə yaxın şagird təhsil alır. Təhsil ocağında tədris Azərbaycan və rus dillərində aparılır. 4000 nəfərdən çox sakini olan Aleksiyevka Qubanın ən böyük kəndlərindən sayılır. Yeri gəlmişkən bu gün Qubada daha 8 modul tipli məktəb binası da istifadəyə verilib. Son 5 ildə ölkəmizdə 600 məktəb binası inşa olunub. 15 ildə tikilən və əsaslı təmir olunan təhsil müəssisələrinin sayı isə 3200-dən çoxdur. 15 ildə tikilən və əsaslı təmir olunan təhsil müəssisələrinin sayı isə 3200-dən çoxdur. Bu da Azərbaycanda ümumilikdə 1 milyondan çox şagirdin təlim şəraitinin əhəmiyyətli dərəcədə yaxşılaşması deməkdir. Bu barədə Təhsil Naziri Ceyhun Bayramov Quba rayonunun Aleksiyevka kəndində inşa olunan 960 şagird yerlik məktəb binasının açılış mərasimində jurnalistlərin suallarını cavablandırarkən məlumat verib. Ümumilikdə Azərbaycanda ölkə başçısından hər zaman xüsusi diqqətində olan məsələ təhsilə bağlı Azərbaycan təhsil müəssisələrinin infrastrukturunun yaxşılaşdırılması, maddi texniki bazanın müasirləşdirilməsinə yönəlmişdir və yalnız 2019-cu il ərzində Cənab Prezident tərəfindən təsdiq edilmiş dövlət investisiya proqramına və bir sıra hallarda ayrı-ayrı sərəncamlara əsasən 84 yeni məktəb binasının tikintisi və əsaslı təmiri nəzərdə tutulmuşdur.